Daxili İşlər Nazirliyi rəhbərliyinin tapşırığı ilə ölkəmizin şəhər və rayonlarında şəxsiyyət vəsiqələrinin verilməsi və etibarlılıq müddəti bitmiş sənədlərin yeniləri ilə dəyişdirilməsi üzrə səyyar xidmətləri davam etdirilir. Bu xidmətdən Astara rayonunun Ucqar Dağ kəndləri olan Asxanəkaran və Hamuşam kəndlərinin sakinləri də yararlanıb. Hər iki kənd rayon mərkəzindən 50 kilometr uzaq olduğundan sakinlərin şəxsiyyət vəsiqəsi alması və ya dəyişdirilməsi çətin olurdu. Astara rayon polis şöbəsinin qeydiyyat və şəxsiyyət vəsiqəsi bölməsinin əməkdaşları və yerli icra nümayəndələrinin iştirakı ilə qanunvericilikdə nəzərdə tutulan sənədlər əsasında hazırlanan şəxsiyyət vəsiqələri vətəndaşlara yerində təqdim edilib. Ümumilikdə səyyar xidmət zamanı Asxanəkaran kəndində 200-ə yaxın, Hamuşam kəndində isə 300-ə yaxın vətəndaş yeni şəxsiyyət vəsiqələri ilə təmin edilib. Səyyar xidmətlər zamanının seçki hüququna malik olan 193 nəfər, o cümlədən 16 yaşına çatmayan azyaşlı uşaqlardan 249 sənəd qəbul olunmuşdur. Mütəmadi olaraq tərəfimizdən bu cür səyyar xidmətlərin keçirilməsi nəzərdə tutulmuşdur.